Bizim qardaşlarımız Azərbaycan şuhada qardaş Türkiyə dövlətindən müəyyən müqavilələr bağlamışıq. Onlar təcili ösərlə tapbalıdı, tapbalıdı. Düzdür, Azərbaycan hakimiyyətinin daxilində Türklərin Azərbaycana gəlməsini steyən qüvvələr var. Bu gün də ona maneçilik edirlər. Bu gün də imkan vermək istəmlər ki, Şuşa müqaviləsi bəyannaməsi yerinə yetirilsin. Bunu gördüyüdə bəs şey nə tərdə? Burada torpaq bizimdir, vətən bizimdir. Biz e, türk xalqı qardaşlarımız gəlməli idi, Azərbaycanda öz e, hərbi istilərin yaratmalıdır, bütün qoşun növləri gəlməlidir. Amma gör biz son günlərdə nə gördük? Niçə illərdir qonşu olduğumuz, dini bir, imanımız bir eyni İran dövləti bizim başımıza nə oyurdu? ə bunun vicdanı yox idi çünki məscidlərdə gətirib donus saxlayanda bunun təəssüf keçdiyi harda idi? Onda onlara rəhbərlik eliyən Cəlibo Şuşada fizarətə eliyən Allahşür Paşazadə Əyilif qalxırdı. Onun beyli qırla idi. Orda deyir ki, şeyin farsların bunların belə də ki fitvası buranı aldı. Bu Azərbaycan dövlət başçısı daşmaq idi. Nəçə öldə qalmalıdır. Allahşür nəçə öldə qalmalıdır. Bu sahibəmdən sonra Bu götdü, elə də xala xətirin qalmasın deyən, götdü bir dənə yalanla. Hə, belə eləməmalıdı. Asıqladılar. Asıldılar. Bircəci, məsələn, dini rəhbərimiz, şəhidlərimizin bircəcini qəbrüstüyə getdimi? Bu qədər qazilərimiz var. Onun bircəcinə yardım etdimi? Etmədi. İndi də xüsusiyyəti İran qoşunları, İranın bəyen orduları. Düz deyir, onlar heç bir qələt eləyə bilməzlər. Mən bir neçə gün bundan öncə İran televiziyası ilə müsahibəmdə dedim ki, sizin hərəkətləriniz düz deyil. Allah paşa şur burundan gəlsin. Azərbaycan dövlətindən milyardlar yığıbdı. Milyardlar yığıbdı. Qardaşı da indi bu gün hələ Rəsul Quliyevlə ötkəmişəm maşinə ilə bir yerdə torpaq davasındadlar. Niyə kömək eləmirlər? Vətən ağır gündədir. İran oradan qonşu da hesab elədiyimiz cənab prezident dünən nədir? Deyir biz xətrlana dəymə məmtarlar mən aparatə tapşırdım ki bir danışlar aparım. Mən həmin həftədə bizim müəyyən adamlarla danışdım İranda. Məsələn, keçmiş bizim orada xətrimizi istəyən insanlar var. Onlarla danışdım. Və İran xalqına bizim orada 50 milyonluğa müraciət elədim. Onda şurda poçası ödətsə vurdu. Məqalır həqqə. Bir niyyət dinlənmisən. Nədir? Sənin kartoşkan oradan alırsan, monopoləsən də də soğanı ordadır, nəvli o ordadır, bu burdadır. Və bu sən xara baxsan, bu xalq sonra giyirsən. Xalqın o 1 manat, 2 manat atdıq o nazir qutularından isən onları oğuruyursan. Mən də bunlara deyəndə o yalan pis adam. Mən də deyirəm ki, dini komitə niyə bu işdə ciddi məsul olmur? Amma biz yəni vallıq şüuralarının yanında dayananmırıq. Mən dəfələrlə deyirəm ki, varid məlumam mən çox böyük hörmətim var o dostluq, dini komitə. Görüş nə ilə məşğulsunuz? O qədər maşınlar, xarici maşınlar, altınız da doludur. Ha bir dəna bəyanatınızı gördükmü? İranın bucür apardığı təxribata qarşı birinizin səsini eşitdikmi? Qardaş nə nə məşğulsunuz axı siz? dinikəm tanıyam məşqusun. Anlaşılır yaxşı, İranın agentidir. Rusiyanın agentidir. Bəs sən tədbir gördü? Həcər boy adam gedib dövlət başçısının Şuşada apardığı uğursuz siyasətə ifzarətə e, elivəyinib qalxırsa deyir həyatunların fitvasına. Və sonra prezidentin bu qədər əziyyət altında qaldı. Əkbəra da aparır. Hə. Və o cümlədən e, məclislərdə e, bunların apardığı fitva əsasında orada dövlət başçısının əleyhinə söhbətlər gedir. İranda şayə ayırlar ki, Allahşürpaça Zeydan Azərbaycanın prezidenti aparacaq. Orada dini dövlət yarandırılacaq. Məğribəndən də yoldaşlar zəng gəlirlər, deyirlər ki, ağay Haciyev, e, siz niyə də danışırsınız? Ünsəb Allah şükür gəlir də orada görəşdirs. Biz də ona kömək eləyirik. Nətar, siz yaxşı. Bizim ailə baş komandana nə var vallahi şükür. Qabiliyyətli, bacarıqlı, dünyada əvəz edilməz bir insandır siz. Siyasəti uğuruna apardı 44 günük müharibədə bu işləri gördüyünü. Düzdür, içimizdəkilər ruslar imkan vermədi axıra qədər. İndi orada axıra qədər gedəcəyik. Sağ olsun bizim qardaşımız Türkiyən dövlətini Səhosu sayın Ardoxan o qardaş İlham Əliyev tək qoymadı